baş sponsor Predox Uyucu Basiteleri, Bizon, Lotus Menşe Teknikası təqdim edir. Gücü oyan. Daim hərəkətdə ol. Bizon. Güc məndədir. Salam, mələkim, Aqsaqqa. Əleyk, salam. Ürək nə mahnı istəyir, ifa eləyə sənin üçün. İndi deyən. Deyən görək. Yüzdür. Yox, hala inanmıram, o elə mən. Ay, qoca dəvə, çıxardım sənə ortalığa da. Hə? Bir dənə ağlamalı havaca, ağlamalı. Ağlamalı hava, həmin mən deyərdim ki, bir dənə aqsaqqalçın qəşəng yanıq kərəm. Baxma, yanıq kərəmin tarixi qədimdir, köhnədir. Bildiyə bu, yanıq kərəmin tarixi ağlamalıdır, yanıqlıdır. Amma bu, ağlamaq sirəx bir kişi. Bunu yanıq kərəmin ağlada bilcəyir. Bəşə, heç də olmaz da, bir şey fişləşək görə nə çalır o da? Nə qədə gəl, pulunu götürməyib, bir şey fişləşək də. Onda fikirləşin. Cəmiyyət, fikirləşdəz o. Deyən da. Deyən bir dənə, deyən. Ay, rəfiqə, ay, rəfiqə, sən nəyə məni atıb getdin, ay, rəfiqə, ay, rəfiqə, alı getdin, ay, rəfiqə, ay, rəfiqə. Mənə bax, cəmiyyət, nəyə məni qoyub getdin, ay, rəfiqə. Get, gəlir bizə, get, get, get. Gəl, nədir də? Ay, rəfiqə, ay, rəfiqə. Aqsaqqa, soruşma, qayıb olmasın, ha. Sən evdə balaca yandırmısan, hə? Nə məsələdir? Yox, o məsələ deyil, qardaş, o məsələ deyil. Hey, bir dəqiqə yanın. Mən təxmini hiss eləmişəm. Bu, Nə demək istəyirsən? Web WhatsApp çıxardan öz yıxılsın. Amin. Hə? 100% nəsə sənin telefonuna yazıblar, gecəb onun telefonuna. Yox, o məsələ deyil, o məsələ deyil, yox. Mən bildim. O da deyil. Bildim. İnstagram parolubu qırıb, girib tarixdə yazışmaları yoxlayıb, baxıb, hə, hamısını görüb. Da belə şeyin varsa, onu sildən, öz taxtıysan. Məsələ sildə? Ada, yox, o məsələ deyil, o məsələ deyil. Nə deyək, bəs? Nədir də, bəs? Bilirsən, bu yaxınlarda mən arvadı burada qoyub getdim Moskvaya. Uzun illərdə orada yaşayıram. Şəhərlənirdim orada yey. Emli günlərin bir günü gördüm ki, qoza almışam. Daha heç kimə lazım deyirəm də. Dedim, qayıdım, gəlim, arvada lazım olaram də.
Qeydib gələndə nə görsəm yaxşıdır. Nə görsən? Nə gördüm? Nə gördün? Gördüm arvad şələkürəsini götürüb gedib atasının evinə. Vay at onu. Vay vay. Zibilini çıxartmısan da ağsaqqalda. Vay vay. Da gedər də day. İndi də gedirəm. Qeydmir evə. Gedirəm deyirəm ağaz. Qeyd gəl evə. Qeydmir. Sən gəlib sən deyirəm ona ki, bax qeydirsən qeyd. Qeydməsən özümü də öldürəcəm. Sonra gəlib səni öldürəcəm. Hala elə şey eləmə. Yox, yox, tələsmə. Özümü öldürməyə tələsmə. Onsuz da sənin yaşın gedib. Həyata daha etibar yoxdur. Ay. Özümü öldürüb heç kimi zibilə salma. Düz deyir, düz. Tələsmə də. Nəsə başqa bir variantlar fikirləş. Bu cür yaraşığınla bunu niyə bəyənməsinlər mən bilmirəm. Mərtə qalmışam mən. Deyən görüm nəsə fikirləşək də. Evi deyən bura gəlmə. Nə bilim, alay. Darıxma, darıxma. Yazıqdır. Yığ bunları, yığ. Ay Rəfiqə, ay Rəfiqə, ay Rəfiqə. Gələ, sənim, bu sənim, bu sənim, gələ, bu sənim, bu da mənim. Müsya? Hələb suda da. Ona da belə qəpi də. Hala, yaxçı da, gələ də qəpi, hə, gələ. Yəni, mənə də. Gələ, gələ, gələ. Sən ölə sən, Şamo. Bu iş bizə sərf eləmir. Biz konkret sərf eləmir, bu iş də öl. Bu, bilirsən nə oxşayır? İşindən əlavə elə bir ki, taksavatlıq edirsən. Demə. Heç ondan xeyir də qalmır, heç bizim qazandığımız benzin pul eləmir. Bir ara TikTok-a girdik ki, cəmaatdan hədiyə istəyək. Hələ, deyirik, bizə hədiyə atın, hədiyə atın, yazırlar orada bizə ki, ölüb yerə girmirsiniz burdan hədiyə istəyək. Nəyə nəyə yazıq canımız? Alo? Hə, dırdanə, nə olub? Cəmiyyətə mi, sən işığın pulunu ödəməmsən? Yox, çox gəlmişdi, şikayət eləmişəm, gəlib araşdırsınlar görək, niyə belədir? Çox nə qədər gəlib cəmiyyətə mi? Ay qız, deyiləm, ağzımda çox gəlmişdi də. Məsələn, bundan qabaqçı aylarda gəlirdi 3 manat, 3 manat 20 köpik. Bu dəfə gəlib 4.50. Mən də dedim ki, gəlin görək, bu nə məsələdir. Düz deyirsən, cəmiyyət həmi. Qonşuda qapı pəncərəsi var, onların da bütün stanoklarını devırıblar bizim şotçıqa. Ay, cəmiyyət əmi, 1 manat artıq pul gəlib bizə deyə, sən bu ödəməmsən, indi də qaranlıqda oturmuşuq evdə, işıqları kəsiblər. Kəsiblər, lap yaxşı. Bu ay işlətmərik, işıq pul da vermərik. Necə işlətməriyə, bəs televizor, paltar, yuyan? Lazımdır. Dürdanə qızım, onsuz da may ayı sərin keçir. Yeməyi içməyə qoyarsan balkona. Televizor bizə lazım olmur, çünki bütün günü çöldə bayırdıyıq. Paltar, yuyan da paltarları püskürə qoyur, əllə yuq. Başa düşmədim, əmiyyə. Axşama kimi mən bilirsən, işləyirəm. Sonra gəlim evdə əllə paltar yun. Belə haqsızlıq olur. O günlərdə toyda davuluma nə qədər pul salmışlar, hamısını almışsan əlimdən. İndi də belə eləyirsən. Əmiyyə, əgər belədirsə, daha bundan sonra mən toylara getmirəm. Şü o. Gəlmə, sən gəlmə. Sən öləsən, yiyicə düşmüşəm. Qoqo telefonu da söndürüm. Evdə işıq yanmır, zariyyətkə sonra qoyanmayacaq. Vay, vay, vay. Sənə özüm ölüm. Bu nə yaşayış deyə biz yaşayırıq, gör ki, mənə sənətim var idi da. Deyə gedirdim kənd mollasının yanında köməkçi kimi, oturdum məclisə, aşkara gəlirdi, yiyirdim qədiş. Molla da danışanda hərdən başımı yediyirdim, bəni deyirdim, qutardı getdi də. Türkala düz getirdi, saldı düz məni bu musiqisiyə. Kim Türkaladı? Mən Türkaladım, bu Türkaladı. Gül kimi əlimin sənəti var idi. Avtovağzalda özümü qoyurdum invalidliyə. Gəlib gedən avtobuzda da manat-manat alırdım. Orada məni çatdı. Sonra getdim özümə bir də iş tapdım. Kürdəmirdə yolun qırağında doğuşan satırdım. Gəşək pul qazanırdım. Allatdı məni gətirdi bu işə. Çörək yoxdur indi. Yaxşı da, darıxmayın da. Gör, nə fikirləşmişəm. Nə fikirləşmişəm, nə gəlir? Gedirik o axsaqqalın yanına. Onu tırqalayırıq. Deyirik ki, sənin vağzayla aparıq qızqının həyətinə. Ölçün, girib çəlisən ki, səni sevirəm, səni əkinci dəfə evlənmək istəyirəm. Boşum da, işi həll edirik də, axsaqqalım nə inanır da. Mənə bax, bu işdə bizim xeyrimiz nədir? Xeyrimiz deyəndə ki, durub ağzı ilə vağzalı çağımız deyək ki, bizi aparacaq da, biz orada
İştirak edəcəm. Ha, da. Harada pul qazanırsın? Biz deyirik. Olmadı. Biz doğrudan. Əlbəttə. Sən nəzir danırsın, Şamo. Bu iş alınsa ya, öpəcəm sənin yanaqlarından. Hə. Giz-giz danışma, benim ayrı vaxtda odağımdan püsən. Mən də öpərəm, mən də öpərəm. Ağa, yaxşı da pişməyi qutar onu. İndi qayda gedək kişinin yanına da. Ola, hə də gedək də. Doğrudan. Hə gedək kişinin yanına da, mən neyini? Belə hara gedirsən? Qoşun, mən dediyim kimi, deyirik ki, bazayın aparıq səni. Başa düşdüm. Yol boyu buna keçsin. Hə, keç, keç. Hər şey bilirəm. Oturub eləsən. İndi bizəm, birimizəm, mən ikisini də bilirəm. Gəl, lay, gəl. Nəyə ilə razılaşdın da? Aqsaqqal, neynirsən? Bir dənə icəyə fikirləşmişik. Sən ola. Sən bir dənə kömək eləyəcəyik, day. Gücü bala ilə tapmışıq, ha, fikirləşmişik. Bunu da səhərə kimi da fikirləşmişik. Digəlsin. Bir söz soruşum səndən. Pulun var, yaxşı pensiya alırsan. Ola, mən kartımla, pensiya kartımla pul çıxardmıram ki, qoy pullar yığılsın, sabah öləndən sonra nəvələrim çıxarsın, xərcləsinlər öz üçün də. Hədə, sənə bir baxsın. Mən bilirəm, sənin nəvələrin bu dəqiqə nə fikirləşir. Necə? Sən ilə deyirəm, başa sal. Deyirəm, nə fikirləşmişsiniz? Deyən, qoy deyim. Deməli, nə edirik? Bu alətləri götürürük. Sən ilə bir yerdə. Vağzalı çala-çala giririk qızgirin həyətinə. Son, get, get. Ələsmə də. Deyən də, nə oldu bala da, deyən də. Bir şey olmaz, uzun keçə kimi turlanır. Hara gedirsən? Sən hələ yıxan budur ya, tələsirsən hər şeyə. Vağzalı çala-çala gedib giririk qızgirin həyətinə. Girdin ucu oradasan. Hələ qızı görürsən, rəsk edirsən ki, mən sənlə ikinci dəfə evlənmək istəyirəm. Day, bundan sonra inanmıram, o sənə yoxdursun. Edilməz. Doğrudan? Nəş olmur. Bu gözəlliyin qarşısında bilirsən nələr baş verə bilər? Ay, canım. Əmi, mənə bax, üstündə hələlik pul varsa, beh verə bilərsən bizə? Bir dənə qırmızı onluq. Beh istəyirsiniz də? Beh, beh, beh. Yox, beh. Beh, beh, beh də. Verim də, üstündə beh də. Həvi, ver onu. Hələ, bunu ver də birincini də. Mənə də beh. Hələ, çıxardır, göstərir, qoyur. Gələ, bu da üstündə beh. İşimizi görür. Bir manat? Bir manat. Olasın, o. O, deyirəm sizə. Hər gəl, bu iş baş tutsa, məni arvadıma qovuşdursunuz. O, sizin üstünüzün də meydini görürüm, əyə yalan deyirəm sən. Sizə nə qədər pul sözü verəcəm? Nindən də, pul verəcəm də sizə. Əsas məni qovuşdurun. Qovuşmursan. Öpüşdürün, öpüşdürün. Qulaq atdan düşməyi saxla sonra. Məni də görürüm təcili. Bəxtiyar sənin aşkındır. O da bəxtiyar kimdir, o da? O da bu deyil, bu deyil. Rəfiqə. Yox, bu dəqiq dinən bəxtiyar sənin dəqiq aşkındır. Rəfiqə. Rəfiqə də dayıdır. Rəfiqə mən nə deyirəm? Çalaşdırıcıq sən, narahat olma. Sən nə rəfoş? Gəlinəm sənin üçün, ay rəfoş. Sənə qurban olum. Gəlinəm, ay rəfoş. Gördünüz qardaşımızı? Hə. Amma mən ömrü boyu bu divijenalı kuruqlarda olmuşam. Olmadı ki. Mən bir də sənə inəmişəm. Hə, hə. Toylar olub ki, çağırılmamış toylara. Girmişəm toyda yarım saat oxumuşam, çıxmışam. Axırda da gəlsindən pul almışam. Soruşum, sənə bura kim çağırır? Bana pulu ver, sonra maraqlanarsın. Bana belə divizlər eləmişəm, mən. Görürsən, hə? Həmi, mənə bax, belə baxıram, belə fəhəri başda hərəkət eləməmsən, ha? Bunu gedib orada-burada, efirdə-mefirdə danışma. Biyabır eləyərsən özümü. Hala da, indi də olub da. Cəmiyyət, mənə qulaq az. Nə olur? Mən gedirəm, evə hazırlaşayım. Siz də gedin, fəxəndə ilə, nədə o, durdanaya götürün, gəlin. Gedək kişinin toyunu edək də. Gedək, durdanayın bayaq üstünə qışqırdım, oğla üçün toya gəlmədi. Mənə bax, ev danışa bilərsən, oyna. Hala, deyə, onu qoy qırağı. Fəxi ilə səhər mən də qırığına çıxmışam. Nə oldu? Hala, gedin, razıqa götürün onu. Hala, heçsə, səhər cibimdən nömrə tapdı. Telefon nömrəsi dedim. Götdüm nömrəni, utdum. Atdım ağzımı, utdum. İnciyib mənlə. Doğrudan? Gizlətdim də, resk bir dənə, belə elədim. Güya bu səndə, bir yol verin bir dənə. Buyurun. Nə qayıdır? Kes, kes, kes. Necə sən? Kes, kes, kes. Tafi nədədir? Qulaq as. Tafi qarışıdır. Güya səndə birinci dəfədir bu, nəsə yemək. Bir dəfə yadındadır, maşından pomada tapmışdı, pomadanı götürdün gücə. Allah, Allah, hələ harasıdır. Bir dəfə o maşınlı vaxtlarımda, Dalsi Zenikdən,
qız zaxılqası tapmışdı. Onu da atdım ağzıma otdum. Yox mu? Heyifdir sən Mədun. Hərdən apar onu ucuda yoxlatır. Mənə bax, mən gedirəm Fəxrəndə bacı ilə danışmağa, siz də gedin Durdanı ilə danışın. Yox, sən narahat olma gidin. Sən gedə bilə, narahat olma. Mən özüm Fəxrəndə bacı ilə danışacağım, onsuz da onunla mən WhatsApplaşıram da. Pişirərəm onu da. Ala, yaxşı, ala, pişirərəm mədə, qeyb orada burada demək. Yaxşı, onda mən getdim. Getdim mən. Siz də gedin. Həfsədə də gedin. Deməli, yolu üstü düşürə bilərsən. Mən özüm cavabını tam ona. Yumumluğunu qeyt onun özüzdən. Davay. Deməli, Rəfiqə, bağışmaq istəmirsən, hə? Hə, nə olar? Mən sənin bu dağa ata evində rahatlığı pozum, tökücəm sənin burnundan, nə olar, deyən? Ad boy versən, hə? Nə olar? Bu dağa, deyən, giz eləyəcəm səni. Alo, kimdir? Ay uşaq, ay uşaq, yeri gedə o tərəfdə oyna, yığma bura. O da bu kimdir? Bu kişi sesinə nöş danışdı. İndi başa düşdükdə sizə Kənan əmim səs göndərir. İndi mənə də bir nəfər dəstəkçi çıxacaq da burada. Dostlar, ekranı hər kəs tıqlasın, canlımız kəşfətə düşsün. Bax, nə olsun indi canlıda iki nəfərik, eybi yoxdur. Hərə min dəfə tıqlasa, canlımız kəşfətə düşəcək. Harada qaldı, mən bu Chuck Norris'in mənə burada tək qoyub. Buna bax, iki izləyicisi var. Biri mənim öz adımla, bir də zalın adı ilə. Hə, qardaş, belə şey olmaz ya. Mən ayda 3-4 min pul qazanıram. Bütün günü bu qıza hədiyə atıram. TikTokdaşlar deyir ki, mən milyonerəm. Də o adam qalmaz ki, mən borca girməyim. Nə var, nə var, bu qızı sevindirim, buna şir atım. Nə qədər olar? Yox, qardaş, bir sən nə var? Bu qız mən sərf eləmir, var bir şey. Düşüb deyəcəm, eşitsən məni. Evlənsən, evlənə. Evlənmirsən, davay sağ ol. O da deyə bilsəm, ya gəli. Evdə də gedirəm, mamam deyir, abala, sənin qazancın haradadır. Mən nətər buna deyim ki, heç nə, mama. Bütün günü TikTokdadır mənim pullarım. Al, abi, de, yenə sirşir. Gözə. Getdi. 800 manat. Lazım idi mənə, Boz! Boz, çox sağ olun TikTok Universə görə, çox sağ olun. Ay, əla, əla. Şirat deyə gönlümün əfəndisi, super. Canımda iki nəfər adam var da, eyb yoxdur, o birisi dənə bir dənə şiratsın, udumaya bunu. Aha, deyən, o birisi telefonundandı. Ala, bundan da attım. 800 manatda bu, 1600. Heç nə, Allah xeyir versin. Belə yaşayış olar. Yox, deyə bu işin axırı yoxdur. İtirmişəm başımı təmiz. Amma neyiniyim? Çox istəyirəm, deyəm mən bu qızı. Salam, mələkim. Fəxrəndə bacı. Salam, mələkim. Salam, mələkim. Nə tərsiz? Heç nə, görmürsən, nə tərəm? Görmürsən, qanım it qanıdır. Niyə, nə olub bəyəm? Nə olub bəyəm? Havalar qızı, bu şam o evdə yoxdur. Qızışlı havalar, bu da qızışır. Yenə kiməsə dadanıb bu. Amma tutacaq onu, qoy əyb yox. Əyb yox. Bacayım, deyirəm ki, fikir ver. Kişi xeylağı belənsiydi də. Əlinə 5-3 manat pul ki gəldi ya, qudurmağa çalışır. Allah ölənləri rəhmət eləsin. Allah rəhmət eləsin. Mənim rəhmətli anam məni də, bacılarımı da yığardı belə ustola. Həmişə deyərdi ki, bala, çalışın elənsi kişidən uzaq olun. Hə, sənin canınsın, eləncin kişi eləncin olur. Ona görə də bacı, elə kişidən uzaq olmaq lazımdır. Uzaq olur. Hə, nə demədilər? Gedir çöldə, barədə yiyir, içir, sonra əziyyətin biz çəkir. Ay Kəmir,
Deyim indi mənə pis baxır. Hı. Yalan demiş olaram. Döymür məni, söymür məni. Yeməyim yerində, içməyim yerində. Amma ki yamandır da. Göz baş qaynayır da, göz baş qaynayır. İnandırım səni. Bununla olsa mənim üzüm oyunu olan kimi televizordakı qıza da patxod eləyər. O dərəcədə dərədüzdür bu. Fikir ver. Fikir ver. Dinən. Əsəbdən dilim dolaşır. Dinən Şamo. Ha sən izzəlli olasan. Nəyin çatmır? Gül kimi arvadın var, gül kimi ailən var. Ay atondan. Bu boyda gözəl qızı saxlamısan evdə. Fikrin qalıb televizordakılarda. Görür. Ver. Görür. Ona görə də bacı. Adam ərə getməyə qorxur. Kim yəni? Kim? Əki söz məsəli deyirəm də. Ərə gedirəm mən. Hə, düz, hə, hə. Düz deyirsən. Ooo, Şamo müəllim, Şamo müəllim. Necəsən, ağsaqqal? Sağ ol. Maşallah, qırmızı kostyumda xotluq görmüşsən. Ya, oyun çıxarsan ha, TikTok'da. Baxıram sizə, qızlara sizə hədiyə atma. Yox, çıxarsan. TikTok'a hiç kim bilmir, evdə de bilmir. Bilmirlər. Hə, belə deyil. Ağsaqqal, sənin işim düşübü bu. Bayaqdan Dürdanə buradaydı, TikTok'da canlıyamdı, hədiyəzə atırdım. Görüb eləməm sən, haradadır? Dürdanə buradadır, bu əmsi cəmiyyətlə araları deyib, canı qaraldı, gəlib yanıma. Axşam da bizim toyumuz var, hə, oraya gecəyik. Yenə maşın lazımdır? Yo, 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 yo. Maşın lazımdır. Belə lazımsa çağırım, sözüm varsa dinlə. Dürdanə, qızım! Bu qızı görəndə mənim dilim ağzım quruyur. Həyəcandan su var, su təşkil edə bilərsən. Yaxşı, verim, gedə verimsin. Özbə gəlsəniz, həyəcandanırsan. Gedə verimsin, gəldə. Fəxrəndə bacı. Mən bir yaxdan belə şeyləri ölçürəm, bitirəm, fikirləşirəm ki, ondan sənə ər olmaz. Sənə ondan ər olmaz. Ay qızı, cavan adamsan. Sən boşansın, bilirsən sənə nə qədər elçi gələcək. Yaxşı. Nünüş gəlməyir. Mahnı var, deyir ki, aman yerim sən oldun, aman yerim sən oldun, hər yerdə əllərimi, əllərimə, əllərim, əllərimə, əllərimi... Yaxşı. Axırda belə bir mahnı var da, deyir ki, mənə qalan sən oldun. Axırda görəsən, hərəni fırınam gələcək sən yanıma. Nə deyirsən, deyirsən, bu yaşdan sonra gəyin boşanı məndə olun. Boşan! Sən nəzistan üçün boşan. Mən var ha. Mən elənçi kişi ilə bir gün də bir yastığa baş qoymaram. Sən canlı. Nəinki uşaq doğmaq. Əşi, yaxşı ye, sən canlı. Yaxşı, ailə qurmaq zulüm deyək, boşanmaq asan. Mənə bax, boşanmaq istəyəm sən. Yox. Ged, alətimi götür, axşam toy var. Gələrsən mən sizə, mənim avtobusum gəldi. Hədə, hara getdin, ay çaba? Alətimi götür, toya gəl axşam. Yaxşı. Gözlə. Qaldım, ey. Ayşan, içdin, rahat. Sözü deyə bilərsən, rahat. İçməyini içdim. Həyəcanda getdi. Amma bir balaca özüm narahatam mən. Narahat olarsan da, biri basoq suyu çəkmirsən başına. Gör, nə deyirəm, sən ged rahatlaş. Ged rahatlaş. Biz axşam toydan çıxandan sonra görüşək, nə sözün var deyərsən ona. Sən başına dönərəm, məhəl olar. Gedir, get sən. Mən qaçım. Bax, gedirə, bax, buna gedir, gedir. Canımsın, bu da yaxşı qutar deyə. Vay, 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 vay. O, çatdırar. İdmanca olan. Hə, Aqsaqqa? Neyinsən burada? Nə çoxdurmsan? Əşi, heç nə. Ziyarım yandı. Oturmuşam. Elə deyilərimin iç kimi peşmansılığını çəkirəm. Doğrudan? Hə. Mənə bax, elə bir peşmansılığını biraz geç ki, bax. Heç, bu peşmansılığı da çəkməyəm. Bu TikTok yoxdur. Hə. O da görürəm, oğlan girib TikTok-a, ona canlı yayım açıb. Yaxşı da bir düdə otur da, sən üst durdun ayıma. Doğrudan? Ona camaqdan şifrənin istəyir. Vay, vay, vay. Onda fikirləşdim ki, vəziyyət gərdindir. Mənə bax, sənə bir dənə söz deyim. Mən bu TikTok-a qədər çox dağılan ailə görmüşəm, amma hingənə qədər bir dənə yığılan ailə görməmişəm. Amma sən narahat olma qədər. Sən yaxşı başlamışsan, ponlu period. Bizdəki qrupumuz adından sənə hər cür dəstək verməyə hazırıq. Hə, narahat olma. Bir dənə məsələ var amma. Sən mənimlə görməyi, sənin bu qohumunda, əqrabonda, bir aqsaqqaldan, nə bilim, qarasaqqaldan, belə ağbirçəkdən hatta yoxdur, gəlsin tüsün bizim qabağımıza. Biz də qoşuluq onun dalınca gedək də, yol göstərsin bizə. Cəmaat məni
xeyri şərə axsaqqal kimi aparır. Mən axsaqqal kimi tapım, qoşum sizə ki, sizi ilə geçsin. Yox, mən onu demək istəmirəm. Demək istəmirəm, yəni ki, bu başına bir kraska vıran, qaşına kraska vıran, bığındırını nədən eləyənlər var, onlardan yoxdur. Hə? O da var. Var? O da var. Hə, Suraylı da. Mənim bir dayım var. Hə? Almanya'da yaşayır. Başı kraskalıdır. Düz var. Buna axsaqqal deyəndə utanır. Yaşı da bizdən gizlədi be. Həli. Hə? Deyim ona gəlsin. Ya, deyim ona, deyim ona. Qoy, geç işinə məşğul olsun. Sonra deyərlər ki, bunlar belə anitasa razadan pozublar, deyişiblər yollarını. Lazımdır. Özümüz bir şey taparıq. Özümüz bir şey taparıq, deyən görək. Yaxşı fikirləşir. Bəlkə deyirəm, kimsə var da. Yadından çıxıb. Axsaqqal, axsaqqal. Hə, nəinki axsaqqal, hek qara axsaqqal keçi də yoxdur. Sən axsaqqal da, iç təzə çıxıb bura, iç, hissimi biraz soğudum, Yaxşı da hüslənmə də, nə olub, Təzə çıxıb, bu. Sən o ciyərim yanındır, əla deyə bu bizon. Bizon? Hə. Şuval qrep. Necədir sənin üçün? Yaxşıdır. Nə oldu? Yaman qaçıldın qatarın dalıca. Daha demirsən ki, sənə Şamonun qatarı çoxdan gedib, qatar dalıcı qaçmaqla dör. Yaxşı da, çata bilmədim. Çata bilmədi, hə? Bilirsən, nəyə fikirləşirəm, ay bacı? Nəyə fikirləşirəm? Deyirəm ki, biz day bundan sonra öz taliyimizlə barışmalıyıq. Sən də, mən də. Neyiniyək da, neyiniyək da? Başqa əlacımız var, neyiniyək? Sevgilin gəlir, qırmızı kostümla. Qırmızı kostümla, görəsən, hansı gözəl kəyin yanından gəlir. Qırmızısını giyinib yenə. Yaxşı da. Ay, Fəxri, bəs sizə yenə başlayırsan, qutar da bu qısqancığı da. Yaxşıram da, mehriban olur. Mehriban olur. Söhbət yaradmıyım. Mənə bax, düttülü haradadır? Düttülü gəlməli ki, deyir, əmirdən incimişəm. İnciyib məndən? Eybi yox, eybi yox. Mənə bax, davulu sən vurarsan. Düttülü gəlmirsə, sizin evə iki pay gedməyəcə ya. Niyə? Nə olub bəyə? Ona görə, yadıba salım. Niyə sal yadıma? Yadımda mənim qarnım ağrı idi, xəstə idim bir ala, mənə də bağırsaq. Toyda oxuyanda 5 dəqiqədən bir oraya gedirdim. Axırda da neyinə dün? Pulumu kəstdün. Düzün tonu yarısını oxumamısan. Bax, ona görə. Fikir ver. Ona görə mən də verirəm. Sənin əziz canın üçün bacı, elə bir arxiv idarəsidir. Demirsən? Nə deyirsən, oradan cavab verir. Düz deyirəm. Ebi yox, mənə bax, hazırlaşın, axşam toy var. Siz Siraz anayım. Siraz, nə bilim? Zəng vur ona. Özün zəng elə də. Fikir verir. Sən gələ danışmıyorum, mən niyə zəng edin? Geçən də qarmolumu götürdə, məclisə az qalıb. Dabar, dur, hazırlaşırıq, dur. Mən bugün heç yerə gedməyəcəm sənə toyda da. Bildin nə var? Zəhmət çəkəcək o müğənni kivilərimə deyərsən, həm oxuyarlar, həm qarmon çalarlar. Mən barışmamışam sənə nələ. Yaxşı, bacı. Yaxşı da, Fəxri. Şurada qutardıq, qutardıq, qutardıq. Şişamo, sizin də evə iki pay gedmədi. Neynirsən? Elə bir günən ki, lapatqa ilə kamazın dalına torpaq dökür. Paltalları yuram da. Bundan da az tökəndə paltalların kiri çıxmır. Min dəfə sizə demişəm ki, paltarları Fredox paraşokları ilə yuyun. Bu həm ax paltarlar üçündür, həm rəngli paltarlar üçündür, həm əllə yuyulur, həm də maşınla yuyulur. Paltarları Fredox ilə yuyun ki, qənaətçil olsun. Mənə bax, sən gələ gəlmirsən bura, sən nə gəzirsən Sahara Elektroniksin tükanında, hə? Necə nə gəzirəm? Mən bilmirəm ki, sən bura dürdaniyə görə gəlmirsən. Ay, içində dürdani, mən gəlmişəm bura alış-veriş eləməyə. Biz evdə Lotusun adanlıqlarını xoşlayırlar da. Onda gedə al. Alıram da. Gedə al. Qardaş, bir dənə zəhmət olmasa bunu hesablayın, gəl. Hamısını qeydilədin, qardaş. Söv, yükləyərsin maşını bunda. Bax. Gördün? Gördüm, aldın. Burada baxdım alırsan mən boş-boşuna. Oldu, çox sağ olun, minnətdaram. Çox sağ ol. Tamam, müqayət olun. Emin mənə bax, bu doğrudan bura alış-veriş eləməyə gəlib. Emin mən elə bilirdim, dürdanən dalıca gəlib. Emin mənə bax, sən ged-gedə rəhmətli tampoya oxşayırsan. Baxmırsan güzgüd özvə? Öldüm, məni. Adam bu qara toyda oxuturallar.
Neynirsən burada? Mənə bax, ev yiyəsi deyir ki, gəlsin bir komplekt oxusun. Bayaqdan oxuyuram, boğazım öldürür. İyi yorulmusan? Öldürəm, öldürəm mən. Evim nə var? Bir bizon. Bizonun bir neçə növü var. İstənilən fəsildə əvəz edilməzdir, dad. İç, yorğunluğun çıxsın. Doğru da. Sənin canın üçün. Mən getdim, tez gəl. Diyan gözlə məni. Söz salam beləcək. Neynisən? Mənə bax. Bunlar kimdir? Greenhome-un əməkdaşlarıdır. Greenhome-un təmizlik xidmətdə var axı. Uşaqlar gəldi, bax, alçanın üstü, divanın üstü, meybellərin üstü, bütün tozu zadı, hamısını yığdılar, təmizlədilər. Mənə bax, bu Greenhome-un əlaqə nömrəsi var səndə? Var da, verim də sənə. 099-980-0099. Qiymətlər nətərdir? Bu, gündəlik evlərdə kvadratı 1 manat. Təmirdən sonra 1 manat 50 köpük. Deyirəm, halal olsun Greenhome təmizlik şirkətinin əməkdaşlarına. Ayağımı qoy ayağımın üstünə, özləri bütün işləri görür. Ha, işte, tayır, tayır. Çox sağ olun, dostlarım. Sözü sonra bizim evə gələrsiniz. Bir daha çay verim sizin üçün. Yaxınlarda qalın. 5 dəqiqə dincərin. Oturun, oturun. Aqsaqqal! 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 Baxdı, belə deyəcəm. Aqsaqqal! Ay, Aqsaqqal! Aqsaqqal! Gəldim, gəldim, gəldim! Günlə baxayım. Gəldim, gəldim. Çimirdim, neysən oraya? Belə bax, hazırsınız? Qapıba axın səbə sənə üçün xeyri işə gələk. Amin! Amin! Biz hazırız. Gedək. Gedməyinə gedərik, biz hə... Həyəcandan əlim ayağı məsidir. Gör, yerə bu. Bir qıraq ağır, o həyəcandan deyil. Bir yaşla bağlıdır. Qocalmışsan titriyik. Hə? Ara, yox, ara. Yaxşı. Hə? Deyirəm ki, bağızalı səsə şey yollar. Hə? Bir dəmə bağızalı. Baxsan, qoy hamı eşitsin. Bəli, yaxşı. Sarım, ha. Hə, nə deyirsən? Bu həytə, mən 50 il bundan qabağa gəlmişdim. 18 yaşım vardı. İndi 68 yaşım var. İkinci dəfə bu həytə gəlirəm. İndi bu həytə olanların hamı ölüb, hamı gedib rəhmətə. O vaxt rəhmətliklərlə mən kesim əməsi oynamışam. Bir dənə kesim əməsi. Evi bir dənə kesim əməsi. Getdi. Thank you.
Əla, əla, saxlayın, saxlayın. Necədir? Əla, əla. Mən o rəhmətliklərlə bir dənə şalaxo oynamışdım. Ona bir dənə şalaxo. Bir dənə şalaxo. Bəs o. Əla, əla. Hələ mən öz qolum ağrımla. Hələ bildim də, bir dəqiqə saxla da. Yaxşı da. Həqə qardaşım, toyun kasetinə baxmağa gəlmişik. O vaxtı belə, bu vaxtı belə. Çağır gəlini, çıxa gedək də, gecdir. İnsanıq yoruluruq axı biz. Hə, nə olar? Rəfiqə. Bu səs səndən çıxdı. Biraz möhkəm çağır da. Rəfiqə. Biraz da bək, bir ürəklə, ürəklə. Onu Rəfiqə! Yavaş, şalvarım patladı. Yavaş. İndi çıxar. Oy, Rəfiqə! Nə var, əbə? Niyə gəlmirsən? Sağ, sənə qurban olaram, Rəfiqə. Bunun yerinə bax! Qəbirsanlıqdan oğramsan? Kes günahımdan, bağışla məni. Gəl gedək evimizə. Mən səndən boşanmışam, subay qızam, ə? O, bu da dağdır! Subay yedir! Yapırsan məni də, gəl gedək evimizə. Rəfiqə, kimdir o? Vay, atamdır, qaçın, qaçın, atamdır. Ola, atası gəldi, qaçın, hamımız öldürdük. Ala, atasının gedən vaxtıdır, gəldi, nə deyil? Mənə bax, bunun qaynaqdan qorxan vaxtı deyil axı bunun. Ola, qaçın, atası gəldi, hamımız öldürdük, qaçın. Ola, qaçın, atası öldürdük bizi, qaç. Bizim bu qrupun aqibəti necə olacaq? Mən bilmirəm necə olacaq. Mən bir dənə onu bilirəm ki, mən bu qrupla vidalaşıram. Vəssalam, rəhbərliyi də tapşıram sənə. Mən özüm gedirəm, bazanağım kalvasa seyxində işləyir. Gedəcəm onun yanında qəşək, bağırsağın içində ət dolduracam, kalvasa kimi satacam. Mən getdim, öz-öz bilərsiniz. Mən oynamıram sizlə. Mənə bax, heç mənə lazımdır. Mənə bax, mən də yorulmuşam. Dafilə meydan yorulmuşam, qutardı getdi. Mən də çıxır gedirəm. Sən hara gəyirsən? Hələ mən gedirəm də qaynamı şof edir. Qaynamış, qaynamı harada işləyir ki bir? Hələ qaynamı heç işləmir. Zata baxalı maşını var, başa işləyir. Bir də şoför gezdir olur, qutardı getdi. Başım çıxmadı, baxalı maşını, şoförü. Sən qaynanovu qurtdala ya, bu telefonuna baxar adam. Bu nə məsələdir? Neyini qurtdalayım, ala? Mənim heç nezimi dödür. Özü bilər, öz işidir, şəxsi işidir. Qutardı getdi. Mən gedirəm, sağ ol. Ana dayı, nə oldu, ala? Bunlar hamısı çəkdi. Başka bu yana gelməyə. Bu belə, bu belə dayı. Axsaqqa, gəl görüm, nə olur? Ala, nə olur? Hanı destan? Destanı çağır gəlsin. Razıdır, qız evlənməyə razıdır. Razıdır? Yıq destanı gəlsin, elə. Ala, cəmiyə! Ala, Sirat! Ay, cəmiyə! Hadi, hala getdin o? Baş sponsor Predox Uyucu Vasiteleri Bizon Lotus Menşe Teknikası təqdim etdi.